Buradan beynasını x kvadrat plus 1-ə vurub da yazmaq olar. İstəyirsən belə yaz. Bunu 5 də 5 yaz. Məxrəci böyük olan kəsil kiçidir. Belə. Burdan da alınır x - 2 x + 2 >= 0. Yəni burdakı burdan tapıram ki, mənfi sonsuzluq -2 düz mötərzəyə birləşir. 2 müsbət sonsuzluq Burda ən böyük, ən böyük mənfi tam həll mənfi 2-dir. Ən ki müsbət tam ədədi 2-dir. Cəm eləyəcək 0. Amma bir dəqiqə dəqiqləşdirək. Dəqiqləşdirə. Mən hələ ki 0 kimi görürəm, amma desən 0 olmayacaq. Səbirli olun. Səbir olun bir dəqiqə. Ən böyük mənfi tam ədədə, ən kiçisi müsbət tam ədə hə, hasilin deyir də, burada cəmin demir. Hə. Vur 2 bərabərdir mənfidir. Cavab C bəndi. 12 də həmin şey idi. 12-ni də özünüz də yaza bilərsiniz. Tam olsun deyə özüm yazım da bunu. 8 burada bundan özü çıxır. Baxın, bundan özü çıxır. Çünki hər zaman müsbətdir. Amma bunu biz 10-cu sualda eləyə bilmirik. Yəni bundan özü də çıxa bilər, əksidə. Öçdür yerinə yazacam. Deməli nə? 4/8 x² < 4. Bunu həll eləyirəm. Bunun da həlli -2 çərralığıdır. Tam həllərinin sayı mənfi -1, 0, 1, 3 dənə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Görünür burda nə səhv getdi? 4/8, tamam. Tam həllərinin sayı soruşulur. Mənfi 1 0 1. Mən 3-də buram. 2 verib amma cavabı nəyə görə bir dəqiqə baxaq. 4-də 8. Özü çıxdı. 2-lər getdi. Hə də mən burada elə ver, bunu nəzərə almamışam da. Bu 0-dan da böy olmalıdı. X hə, 0 olmur da? Bəli, bu kiçikdir olduğu üçün bunu da nəzərə almalıyəm. Yəni böyüdür olsaydı buna gərək yox idi də təbii ki. Yəni 4-dən böyüdə də 0-dan böyüdür zətən. Amma burada 0 olmaz da faktix. Yəni bu aşkar şəkildə görünür. 2 dənə tam əlli var. Bəli, A bəndi. 13-cü suala baxaq. 13 necə olacaq? Bunu ixtisar edəndə bu belə bir şeydir. X - 2 burada. Bu da təqrar sualdır burda da x - 4 x - 1 baxın sonra böyükdür x + 4 burda da x - 2 x - 2 x + 2 x - 1 olduğu aşağı görünür bunu necə yaza bilərik gəlin baxaq Ödəniş, mən ödəniş tamadı tapın. Səbirli olun, bir neçə saniyə izah edirəm. Tamamiləyin. Bunu necə yaza bilərəm? Gəlin baxaq. Baxın, bu bax, sadə bir şey edəcəm sizə. Sağ və sol tərəfi x-1-ə vururam. Belə də bunu siz qarışdıracaqsınız. Mən sola atıram. Yəni axı x-1-ə vursan, işarə dəyişilə də, dəyişilə bilər axı. Sistem bərabərsizliyi kimi həllə getməyə idi. Bu bunu çıxıram, böyükdə 0 yazıram. Burdan 1 bölünsün x - 1 çıxardıram mötərizə xaricinə. İşarələrin növbələşməsi ilə yazmaq məndə daha yaxşıdır. Siz necə düşünürsüz? Bax belə, bax burada belə yazıram. x - 1 də 1. Burada alacam ki, x - 4 də x + 2. Surətdə nə alınır? x - 2x + 2. Surət belə olur. x² - 4 - x² - 16. Baxın bax belə olur. Bunlar gedir, qalacaq 12. Böyüklü 0. X bunu uzadıram, baxın, bunu uzadıram. Yəni x - 1-i əlavə edirəm, bura iş bitir. Və salam. Ədəd oxu çəkirəm. Məxrəc, məxrəc. Nə olmalı idi? Müsbət olmalı idi ki, bu bərabərsizlik ödənsin. Baxın, gördüzmü? Belə rahat bir həlli var. Ədəd oxu çəkirəm. Sıfırlarımı qeyd edirəm p+ minus p- minus olacaq. 0-dan kiçikləri xətt deyirəm. Yəni çox dediyim yerləri biraz sürətli deyirəm ki, vaxt itirməyək. Mənfi tam ədədi tapın. Hansı mənfi tam ədəd bu bərabərsizliyi ödəyir? Yəni, Üzr istəyirəm, burada müsbətlər lazımdır. Bir dəqiqə yəni gözləyim, bunu səhv yazmışam. Böyüdü 0. Bəli. Müsbətləri xətt deyəcəm. Baxın, hansı tam ədəd ödəyir? Yeganə ödəyən mənfi tam ədəd -1-dir. Vəssalam. 14-ə keçən 14-cü sualı biz müzakirə etmişik. 14-cü sualda səhvlik var. Əslində burada belə bir müqayisə nəzərdə tutulmuşdu. İndi səhvlik nədir deyəcəm? Həlli belə nəzərdə tutulmuşdu. Bu bədədə 3-cü dərəcənin 4-dür, bu isə 3-cü dərəcənin 3-ün üssü 4-dür. Burada isə b olacaq. Bax bu 4-ü yazırıq. 3-cü dərəcənin 4-ün kubu üstəgən 3-cü dərəcənin 3-ün kvadratı C isə 3-cü dərəcənin 4-ün kvadratı plus 3-cü dərəcənin 3-ün kubu. Əslində bu başqa sualla qarışdırdım. Yəni bu həqiqət ədədlər dərsində buna oxşar bir sual var. Əmsal olanda, məsələn 4 burada yox, burada olsa, məsələn 2 ilə 3lər burada olsa, buralarda olmasa, məsələn belə olsa, baxın. Onda desən ki, Homesının sayı ümumilikdə 5 dənədir. 3-cü dərəcədən belə deyim ki, belə deyim ki, 3-cü dərəcədən 4 hansında daha çoxdusa o böyüdü. Bu məntiqlə getsək, bu məntiqlə getsək. B/C-dən böyükdür A-dan. Cavabda B verilib. Bu sualdan yola çıxılaraq belə bir şey düşünülüb bu sualda ki, qüvvətlərdə dönər, amma qüvvətlərdə ödənmir bu. Yəni ona görə bu sual səhv gedir. Səbəbini izah edirəm də sizə. O deməkdir ki, məsəl üçün bunun qüvvəti məsəl daha böyükdürsə bu daha böyükdür. Yəni 3-cü dərəcənin 4. Böy ədədin qüvvəti hansına daha böyükdürsə, o daha böyükdür, anlayışı səhvdir. Məsələn bax fikir verin. Tutaq ki, baxın, 2-nin qaltı + tutaq ki, 3-ün kubu. Bura da yazıram 2 toplansın. Belə deyim də, belə deyək. Məsələn bax 4 toplansın. Bax 4-ün kubu O məntiqlə götürsək B buradan məsələn A-dan böyükdür. Amma gəl belə bir şey yazaq da. Məsələn 4-ün kubu üstə üçün kvadratı. Bir də yazıram 4+3-üsə 4. 4. Bax görürsünüzmü? Əmsalda olduğu kimi ödənmir. Sağdakı soldakından böyük oldu. Amma qüvvətin yerində əmsalda olsa görürsüz? Görürsünüzmü? Məsələn burada 3 vursun 4 olsun. Bax görürsüz soldakı sağdakından böyükdür. Yəni burada əmsal kimi düşünülür amma qüvvətə yazılıb. Onun üçün də sual səhvdir. 15-ci sualın digər fununu demişdim. Mən sadəcə burada qrafik xudu deyəcəm. 2-3 parçasında qrafik sabittir. Amma necə? Necə sabittir? Yəni 2-ni yerinə yazsam, 2-ni yerinə yazsam, cavab eləcə 1. Yəni sabit hissənin ordinatı 1-dir. Qollar belə qalxır yuxarı. Baxın. Görə xə ə nə versə seçmə məsuliyyətinə 7 alınar. Yəni bunu kvarta yüksəldirdə o kökü tapa bilərsiniz. Problem yoxdur. Amma cavabları da görürük ki, tam ədədlərdə sərhədlər. Məsəl 2-dən solda 1 versəm gəlmir. 0 versəm ödənmirmi? Xeyr. -1 versəm mənfi -3, mənfi -4 modulları cəmi 7. Ödənilir. Baxın bax belə olacaq. Mənfi -1 burada dol nöqtə fikir verin. Gözəl sualdı bu. Simmetrikdir, yəni qrafikin sağ və sol tərəfi simmetrikdir. Baxın, bu qırmızı xəttə nəzərən bu qrafik simmetrikdir. Ona görə də sağdan ədəd qoymamışdı tapa bilərik. -1 2-dən 3 vahid soldadır. Növbəti ədəd, bax fikir verin. Bu nöqtənin ordinatı 7-dir. y=7 xəttindən yuxarıda olanları götürəcəyik. Yəni bu nöqtənin də apsisi nə olacaq? 3-dən 3 faiz sağdakı ədəd 6. Yəni belə deyək də, bizə bu hissələr lazımdır. Baxın, bizə bu hissələr lazımdır. Fikir verin. Çünki bu hissələrdə modulun ifadəsi, yəni modulların cəmi 7-dən böyükdür. Yəni bel olur da bərabərlə mənfi sonsuzluq, mənfi 1 bir, birləşir 6 müsbət sonsuzluq. Bəs nə? Cavab oldu D bəndidir. 16-ya keçsən, dediyim kimi digər üsulla da biz yaza bilərik, dəyərli həmkarlar. Məxrəc x-2-nin kvadratıdır. Bu sualdan çox yazmışıq artıq. Sürəti olduğu kimi saxlayıram. Məxrəci görürsüz? Məxrəc 0 və müsbətdir. 0 olmaz. Yəni nə alırsansan, bunu nəzərə alacaqsan. Qalan hallarda məxrəc müsbətdirsə, sürət nə olacaq? Sürət də olacaq, deməli mənfi. E, daha doğrusu müsbət. Burda moduldə x - 1 2-dən kiçik bərabər alırıq. x - 1 olur -2 2 parçasında, x də kiçik bərabərdir 3-dən böyük bərabərdir -1-dən. Tam ədədlərin cəmini tap. -1, 0, 1, 2 də var, amma 2-ni götürmürük. Çünki 2-dən fərqli olduğunu yuxarıda demişdik. Bu tam ədədləri cəmə eləyəcək üç. 16-da oldu B bəndə. 17-yə baxaqın. 17, 17 belə olacaq. Fikir verin. 17-ni mən belə yazacağam. y kvadratı kiçikdir x kvadratı.